Sınav Hanım, ay Sınav Hanım, necəsiz? Mərcan. Sınav Hanım, heç demeyin, heç nə, başa düşdüm. Yəni, əla. Rejissor icazə versəydi, kameranı çevirərdiniz. Oturub qabağında qəşən çay. Mənim sutulum, mənim çay barda və yönetmenimizin önündə. Rejissora məncə yağlı töhmət. Nə oldu bu hafta sonu? Həftə sonu heç nə. Nə mən dincəlmişəm, nə rejissor, nə prodüser. Çünki üçü birindədir. Nəyə görə? Kofi içirlər. Ama sende bir eksiklik var. Neye görə? Böyle önüm bomboşlama yani. Böyle elimi nereye koyacağımı şaşırdım ben. Sınav Hanım, çaydı, kofedi, herkini içirsiniz de. Bir de Sınav Hanım, sen internette kabağıma çıkayım. Bir kofi ağır hastalıkların kabağını alır. Ha. Ağır hastalıkların kabağını alır. Yok, hayır. Ama böyle bir şey var ki her şeyin fazlası zarar, azı yarar. Kahvenin de azı yarar, fazlası zarar. Fazlası tansiyon yükseltir. Kalp çarpıntısı yapar. Bizim veriliş eğlenceli verilişti. Ona göre o hastalığın adını çekmek istemiyorum. Açığın deyim, beni çok çaştırdı. Hayatım, bana kahve vermemek için, yani şuraya bir kahve koymamak için. Mercan, neler ürettin? Ha, bütün günü bunu değersiz de. Ne? Bütün gün? Bütün hafta. Bütün hafta. Yaxşı, mövzunu dəyişək. Keçək iştirakçımıza. İştirakçımız Həsəndir. Aktyordur. Dediyinə görə, indi bilmirəm nə dərəcədə yaxşı aktyordur. İstəyirəm, gedim onu qarşılayım. Deyir, verilişdə təmsil demək istəyirəm. Təmsil. Bir tane örnək göstər. Örnəyi özü gəlsin göstərər. Təmsil. Təmsil. Peki. Gedim onu qarşılayım, aparım marketə. Məni bugün çabuk yola verdin sən. Çünki görürəm ki, səbirsizsiz. Çay istəyirsiniz, kofi istəyirsiniz, hər şey istəyirsiniz. Bugün sən çox danışdın, beni danışdırmadın. Görürsünüz, sizə əziyyət vermirəm. Valla, Mercan, sana bu hafta elə bir şeyler olmuş. Dünən ama, mən biliyorum aslında bugün niyə kahve gəlməmənin səbəbini. Instagram storylərində seni görmədiyimi zannetmə. Dünən toydaydın, yedin, içdin, bana gəlincə hiçbir şey vermedin. Sunak Hanım, mən tələsirəm. Sizin boynunuzdaki eynək var. O motosikletçi eynəyinə oxşur, bəli. Sunak Hanım, bu sualı çoxdan vermək istəyirdim, amma indi verməyəcəm. Onu sabah danışarıq. Əgər boynunuzda o eynək olsa, o barədə ətraflı danışarıq. O zaman bu hafta bir kere daha takayım bunu. Onu mütləq takın, çünki mənə çox maraqlıdır. Peki. Hadi, bay bay. Bay bay. Haydi, neyse. Bugün yola verildik ya, neyse. Hadi, bay bay. Haydi, bay. Suna ilə yeməyə dəyərdə həftənin ilk iştirakçısı Həsən. Həsən, necəsən? Çox sağ olun, yaxşıyam. Siz necəsən? Mən elə gəlir ki, sən hələ evdəsən, gəlib çıxmamısan. Gedirik də, hələ ki gedirik. Həsən, özünü təqdim elə. Mən Həsən Məsimzadə, 21 yaşım var, Bakı şəhərində yaşayıram, özüm aktyoram. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin nəzdində Humanitar Kollecin məzunuyam. Ümid edirəm ki, bu həftə hər şey yaxşı olacaq. Qalib özüm olacaq. Yəni, təqdim elə görək qonaqlara nə verəcəksən? Yeməklərimdə, ana menyumda tufovkada toyuq olacaq. Sonra mərci supu olacaq. Paytaxt salatı olacaq. Və maraqlı bir keks olacaq. Menyusu məncə yaxşıdır. Burada vaxt olduğu üçün də ümumiyyətlə mənim əsas odur ki, onu çatdırsın. Biz bu günlərin Həsən qardaşının evindəyik və seçdiyim menyular çox asan bir menyudur. Hətta o qədər mişiriləcək yeməkləri bir saat ərzində yəni hazırlamaq olardı. Mininlə tanış oldum mən. Mənə görə yəni zəif yeməklərdir. Hazırsansa gedək marketə. Gedək. Biz gedək alışverişə, mən də elə yol üstü qaydaları izah edeyim. 4 yeməyi bişirmək üçün 2 saat vaxt verilir. İstifadə edəcəyiniz ərzaqları almaq üçün 30 dəqiqə vaxt verilir.
Bitki yağları, şəkər tozu, duz, istiot xaric ancaq 30 dəqiqə müddətində aldığınız ərzaqlardan istifadə edə bilərsiniz. Hər hansı bir xüsusi ingredientiniz, ərzağınız varsa, özünüzlə gətirə bilərsiniz. İştirakçılar günün sonunda təqdim olunan yeməkləri 10 ballıq sistemlə qiymətləndirir. Əgər iştirakçı 30 dəqiqə ərzində alış-verişi tamamlayıb, 2 saat ərzində 4 yemək hazırlayıbsa, həmən iştirakçının xal vermə sistemi 3-dən başlayır. Aparıcının da xal vermə səlahiyyəti var. Sən gəldi çıxdıq elmlərdə yerləşən bol Marta. Özünü necə hiss edirsən? Özümü çox yaxşı hiss edirəm. Məncə yaxşı hiss eləmirsən, çox sıxılırsan. Yox, yox. Həyəcanlısan? Biraz. Hazırsan? Yarım saat vaxtım var, başla. Bəli, başlayaq. Köç, kartof, xiyar. Toyuğu kartofla eləyəcəksən? Hə, də pomidor da olsun. Hə. Turşu xiyar var, xama var. Nə mayonez. Pomidor olacaq yanında. Böyük lazımdır da. Çox pis həyəcanlısan. Yaxşı da. Yaxşı da mərcan, mane olma mənə. Toyuq qardan yox. Toyuq döş əti oradadır. Həsən, gözlə gəlim sənə kömək edeyim. Sağ ol. Soğan qaldı. Get soğanın dalınca. Un hardadır? Sən bitirdin? Bitirdim mən artıq. Dəqiq gör, heç nə yaddan çıxmıyor. Yox, yox, hər şey yerində. Onda gedək kassaya. Gedək. Canlarım, canım tamaşacılarım, hanımlar, beyler. Suna ile Yemeğe Değer yarışmasında iştirakçı olmak istiyor musunuz? Eğer istiyorsanız aşağıda yazan telefon numarasına ve Instagram sayfasına müracaat edebilirsiniz. Bekliyorum, hamınızı öpürem size. Həsən, gəldi çıxdıq mətbəxə. 2 saat vaxtım var. Duru yağlar, kərə yağı, duz, istiot, şəkər tozu biz tərəfdən verilir. Hazırsansa başlayaq. Bəli, hansın? 2 saat vaxtın getdi. İlk öncə salatı hazırlamaq üçün bunları qaynatmalıyam. Sonra bir ilk öncə istəyirəm ki, keksdən başlayam. Nədən başlayacaqsan? Keksimi qoyuram tofqaya. Maşallah, əldən zirəksən, ha. Çox sağ olun. İndi təmsili deyirsən, yoxsa hələ tezdir? Niyə, eyni vaxtda iki iş görmək olmur? Fikrim dağınır. Mərzan, fikrimi dağıtma, görsən ki, keksim. Yaxşı da, fikir də, niyə işləyirsən? Heç bişirmisən bu keksdən? O qədər. Şiriyyatın bişirilməsində də yenə burada, məsələn, onun bişməsi, qurudub mu, yoxsa necə bişirib, haçanda mı qaçıb, əsas budur. Görək dadlı olsun əsas. Dadını bəyənsək, yüksək qiymət verəcəm. Nə desələr deyil, indi yaxşı bişirdiyin şey desələr ki, yaxşı deyil. Susacaqsan? Baxıq, harada necə danışmaq lazım. Hər şeyi bilirsən də. Bəli, bəli, təbii ki.
Yaxşı, keksdən sonra nə bişirəcəksən? Keksdən sonra salata keçəcəyəm, sonra trofkaya toyuğu qoyacağım. Nəcis şorbasını tövsiyə görməzdim, çünki bu gündəmdə olan bir şorbadır. Yəni başqa bir çeşid seçsəydi daha yaxşı olardı. Sabah da toyuqdur, o da yəni çox hasat bir şeydi. Çətin bir şey yoxdur orada yəni. O da günlər yerdə pişən bir şeydi, yəni hazırlıq qoyuruq toyuqaya. Süfrəyə bax gör, heç nə qoymayacaqsan? Yox. Bitdi süfrə. Əynini dəyişəcəksən? Yox. Onda ged qonaqları qarşıla. Canım iştirakçılarım, yeni hafta, yeni iştirakçılar, canım tamaşacılarım, ekran karşısına hoş geldiniz. Ve benim değerli iştirakçılarım, sizler de hoş geldiniz. Bugün Yusa'yla ile ikimiziz. Genelde tam tersi olur. Hep kişiler bir, iki nefer olurdu. Bugün hanımlar az oldu. Bir hanım. Yani diyorsunuz ki kişilerin metbaa daha. Elbette ki. Öyle kişilerin ellerinde dad olur, duz olur. Öyle mi Hasret? Belli, göreceğim. Göreceğim Hasret. Peki böyle iddialı konuşanları severim. Göreceğiz Yusa'yla. Bak ne dediler. Hoş geldiniz. Hasan hoş geldin. Teşekkür ederim. Seninle ilgili bir haber duydum onu ama sonra söyleteceğim sana. Tamam mı? Nece gitti bugün? Nece gitti? Yaxşı gitti. Yaxşı, çatdırdın. Bəli. Elin lezzetli midir Hasan? Dadına baxanda bilərsiniz də. Ne bileyim yani evde pişirirsen ya yok. Elimin duzu var. Yani. Ha elinin duzu var. Yani senin yemeklerini yiyen diyebilir mi ki? Ay Hasan bir yemekler yapıyor elinin duzu derler mi? Şimdi bizi seyrediyorlar. Ne diyecekler Hasan? Eşitmişim ama yanında diyen olmuyor. Öyle. Ha tamam. Hiç ne rahat olma. Bak bugün yanında diyenler olacak tamam. Bugün bileceğiz ki elinin tuzu var ya da yok özünde bileceksin. Peki başlayalım mı Hasan? Heyecanlısın sanki böyle heyecanlı gördüm seni ha? Biraz. Biraz. Yo yo heyecanlısın ama o heyecanın yatışacak. Hiç narahat olma. Ve ben Elvin'den başlamak isterim. Elvin, o parmaktaki yüzükler, o kolyeler çok hoşum geldi. Çok çok hoş. Onlarla ilgili sonra danışırız senin gününde.
Peki, tekrar hoş geldin Elvin. Gel başlayalım. Masayı senden değerlendir. Hadi başla. Masanı beğendim. Salfetkaları kırmızıdır, o hoşlamadım. Bir de ki, boş kabların içini keşsilerdir. Yani burada lekeler var boş kabın içinde. Əməli başı su lekeler var. Siz masanı necə beğendiniz ki? Masada ne var ki beğenmeli? Məsəl üçün bir şey göstərin ki, bu beğenmelidir. Birinci, istekan düzümü düzgün deyil. Heç bu ümumiyyətcə burada uyğun gələn bir şeyler yoxdur. Hasret, valla başladınsa, niyə devam et? Bu formada qoyulmur, azından nə bilim, başqa formada. Bəs hansı formada qoyulur? Bu da valla, bu necə bunu, bu da, bunu öz fikrinlə düzüb qoşmursam bunu stola, süfrəni. Necə, ne demek o öz fikriyle? O perde yoxşur bu, perde yoxşur bu, öz süfrə yoxşam buraxı bu. Sen cevap versen, ben veririm cevap. Hansı zamanda yaşayır, o kadar rəhbərə girer. Yani süfrədir bu. Sizin evinizde necədir süfrə? Bizim evde elə deyil, de süfrə. Mənə qoyur süfrə fərqli olarak, sizden fərqli olarak mənim masamın süfrəsi başqa cür olur. Ümumiyyətcə, mən süfrə qoymuram masaya. O sizsiz yani ki. Onun özün dekorları var. Biz süfrəmizə çörəyə bura bərəkətinə qurban olum. Bu formada qoyulmur. Özü də azdır. Bu mən də bu gün də yemək yeməmişəm. Gəlmişəm çörəyə yeyim. Baxdım, bildim ki, ac gedəcəm. Çörə bitər gedib götürər gələrik. Ola bu qaşıq, çəngəl, bıçağın yeri düzgün qoyulmuyor. Belə özün bir dənə öz qarşında yana bax. Necə qoyulmalı? Oradan gətirmişəm belə bu formada. Va belə hörmətsiz nədə gətirib qoyub çıxıb gedib. Xeyr, onu siz elə atdınız. Elvin belə. Hasret bir dakika arkadaşlar. Elvin sen tekrar Hasret sana geri döneceğim. Elvin her şey iyi dedin, değil mi? Her şey qəşəng dedin. Yaxşı. İndi yani Hasreti mükemmel... dinləyəndə hak verirsən ya yox. Yəni mükəmməl deyil, mükəmməl heç nə yoxdur həyatda. Sadəcə nə bilim. Yok, Elvinciğim mükemmeli aramıyoruz. Yani Hasret'e tekrar döneceğim. Mükemmel aramıyoruz. Ama burada bazı bir sofra kuralları var. Nece olmalı? Bunu elə belki çəkiş əvəzində işlədiblər. Yok, bu arada Hasret bildirmek istirəm ki, aslında evden de getirebilirsiniz ama Hasan evinden getirmedi. Onun şirniyyatda getirecek. Öyle mi? Bunu bizim tabakları... Altındayın berbatı gör, ne gündədir bu? Ha, kirli, hakikaten. Silmedin mi? Sildim ama. Ama buradakiler bu dekoru. Onlar dekor. Yani bu kırılmış değil. Bence bu böyle dekordan ses bu olmamağı yakışıydı bence. Öyle mi? Hasan senin gününü indiden merak ederim. Ama ne var ki kaşıklı? Siz ki bir adam ki deyir ki bu süfrə deyil. Ona nə göz? Yox, süfrədir. Bugünkü bu yani verilişə görə, bu çəkilişə görə bu qoymaq vallahi bir. Daha mı? Utancaq. Bəs nə qoyardı diyorsun? Həqiqətən də çox xoşuma gəlir. Ürək açısı da bir şey olmadı. Siz salfetka zat da qoymalıdınız. Bu salfetka bilirsən mi dekor üçün qoyulur. Belə bəzək üçün qoyulur. Əlimizi siləcəyik. Siz də əlinizi ora silin də. Yox, bura silinmir də. Biz görmüşük ki, məsələn, yəni, kaç tane daha olsaydı. Bununla yaxşı neçə dəfə siləcəm mən əlimi. Bu sadəcə olaraq, sadəcə olaraq. Bitsə gətirərik. Bu dekor üçün, yani. Belə bu formada qoyulur. Məsəl üçün, məsələn, bakalları. Siz qoyun sizin bakalondan da deyirik. Təəssüflər olsun ki, onun başlığına bax, axırına bax. Şey oxşuyur, nehrə oxşuyur. Hasret, ben sonra devam et. Hızını alamadı Hasret canım tamaşacılarım. Hasret, çengeller devam edin. Tamsta. Tamam ama biraz Vüsale'ye de bırakalım. Aha, buyurun. Vüsale, hoş geldin canım. Belə deyim, mənə de masa çok sadə geldi. Ümumiyyətlə, masa yoxdur. Çok, çok sadədir ama mən yemeğin dadına önəm veririm. Belə deyim. Masaya, ama indi... Bu sohbet artık bağlayalım çünkü yemeklere geçelim. Bence vaktimiz de yok Hasan. Bence fakat de. Hasret'e şu anlamda katılıram ki kaç yayındır burada çengel harda olmalı, bıçak nerede olmalı? Katılıram ki bak böyle koymuşsun. Anladın mı? Bu hoş değil. Hemen düzeltelim, hemen söylüyoruz. Çengelimiz solda, kaşığımız sağda, bıçağımız da sağda, içe dönük olacak. Özellikle de bardaklar sağda, balaca bardak önde, büyük bardak yanında olmalı. Bu kardeş yarın düşünüp ki, bu işte gelen böyle konakların sol kolu yoktu. Ancak bir sağ kolu var. Hamsın sağ kolu. Bir de Hasan, bu masa örtüsünü tam ortalayabilmemişsen, çok buraya... Başa düştün ne? Ben... Bu biraz uzun. Yo yo uzun da uzunluğunu başa düşüren. Bana... Bu mene haricden gelip hediye geldi. Bu çok güzel. Ben Ona göre Hasan çok beğendim. Bu demek istediğim bak. Belli o haricden geldi. Hasan
O sizin öz uzaqdan belə gəlib belə bu gündədir bu. Bak benim demək istədiyim bu. Ben biraz asimetri hastasıyım. Anladın mı? Bak bu tarafı çok uzun bırakmışsın, burası kısa bırakmışsın. Ona görə dedim. Ha, o bu düz olmaması beni biraz narahat etdi. Hasan diyor ki yeter. Ha Hasan. Herkesin öz düşüncə tərzi var da, herkesin öz fikir azadlığı var, bəli, hörmətlə yanaşmaq lazımdır. Yəni mənim fikrimə barışırsan ardasın. İnsan sizin də gününüzdə görəcəyik də, siz də görəcəyik. Peki, inşallah. Bu arada arkadaşlar... Mən biraz fantaziyanı çox sevirəm. Mən bilirəm, sizi tanıyıram, verilişdə olmuşuz. Sizin, yəni demək olar ki, xəsiyyətinizdir bu, verilişdə sizin bu hərəkətləri etməyiniz. Mən həqiqətən də düz danışıram. Peki, indi... Hasret, o zaman tabaklarını düzelt. Yox, elə belə də qalacaq. Çəngəlinizi sol tarafa koyun, kaşık ve bıçak sağda kalsın. Bardaklarını da Hasret buraya alayım. Çünkü su koyalım, içeceklerinizi koyalım. Haydi, vallahi Hasan yemeklerine yoruma... Onu belə qoysam, bunun qarşısını kəsdi. Burada olar, yok, gel buraya koy. Yemeklere yorma vakit kalmayacak Hasan. Haydi gel, sen yemeklerini getir artık. Ne çorbası yaptın bize bugün? Mercimek. Merci supu, hadi merci getir. Supu. Gelsin merci supu Hasan. Oy Həsən, yıxdılar, sürdülər ey səni. Mən şəxsən Həsrət o səhvləri etsə demərəm. Niyə demirsən? Çox sözləri demərəm, bəzi şeyləri. İnsanın üzünə də elə şeyləri vurmazlar. Öz aramızda süfrəyə düz irad bildirdi də. Niyə demirsən? Ha, bura yarışdır, şəxsiyə toxunmur ki. O sənə şəxsi irad bildirmirdi ki. Yarışa uyğun irad bildirir də. Razı deyilsən, yox? Yox, demədim ki, razı deyilim. Haradasa razıyam. Səncə, şorbanı bəyənəcək? Özün dadına baxmışsan. Baxmışam. Xoşuna gəlir. Onu da götür getdik. Və mərci supumuz gəldi. Soğutmadan afiyet olsun arkadaşlar. Haftanın ilk supu. Mənim də evdəki supdan Hasan. Bakalım necə oldu? Bilseydim bir dənə gələndə bir iki dənə limon alardım. Vallahi Hasret, sen... Həqiqətən. Hasret, sen yandın. Limonuz yoxdur yəqin ki, ondan yoxsa... Bu mənim tasarımımdır. Yox, mərcinin yanında həmişə limon olur da. Bu... Azından siz dünəndən bilirsiniz. Bu Həsən... Siz bu... yemək hansısa yemək hazırlayarsınız, ona aid də hər bir şeyi əvvəlcədən seçmək lazımdır. Həsən sayağı mərci şorbasıdır. Yəni Hasret diyor ki, ben Həsən olarak mərci supuna limon katmıram. O özün üçün katmaya bilər, ama orada da olmalıdır. Ama bu sefer... Ama özü yadımdan mı çıktı? Çünkü bunun Həsən içine elə şey, elə ədviyyatlar atılıb ki, ha, ona limon olmaz. Çünkü insana bir səhər, səhətinə bir səhər eləyə bilər. Eyv yox, sən mənim canımın qaydını niyə qalırsan ki? Həsən. Yadından çıktı oğlum, düzünü de. Ben düz dedim. Hasan, yadından çıktı. İzleyiciler de bilecek ki ben düz dedim. Peki, müsaade. Hazırsan, senden başlamak isterim. Haydi, değerlendir. Normal. Duzu. Normal. Hı? Benim normal için normal. Yani? Yani. Yani çok tadlı da değil, böyle diyeyim ama... Nece olmalıydı sence? Nesi yaşlı değil? Ne bileyim yani çok biraz... Ya Vüsale, hakikaten yani yaşlı değil deyende onu bana açıklamanızı isterim. Çünkü ben de aşbazım ve burada profesyonel değerlendirmirem hiçbirinizi. Çünkü hiçbiriniz profesyonel evet, aşbaz değilsiniz. Ama neye göre güzel değil, onu bana bir de bakayım. Yok dediğim gibi yani tadı normadır. Benim için normadır. Dediğim gibi daha çok tadlı değil. Hı. Ama limonu olmadığı için benim için normal. Böyle değer. Peki, elde. Vallahi ben hanıma katılmıram, beğendim, dadı çok güzeldi. Hatta inanmadım ki yani bu kadar yakışık. Dedin ki mətbaqda başka biri mi var? sadece bir tane o soğanla aynı yağda qovurub üzerine biraz dekor kimi beraberse daha en güzel son görünürdü sonda. O birinci biraz sade görünür. Ha sen onu yaptın, karıştırıp aa, getirdin. Ama keş üstüne tökerdim. Bir de mercimeği yedik de azı görünür ki mercime çok kaynamıyor. Yani o xırda-xırda biraz dişe yapışır. Bişmiyib de, yani o demektir. Yox, bişib, yaxşıdır. O zövqe bakır, məsələn. Bəzi insanlar var ki, çox bişmiş yemir hətta, o xırt-xırtı sevir ağızda. Ama çox dadlıdır. Ama çox hoşuna gəlir. Mən limon görməzdim geçek buna heç, niyə? Çünki mərcimənin dadı biraz başqa cürdür. Nəsə, yumurta vurmuşsunuz bunun için, ha? Yumurtayla, yox. Yumurta vurulmur axı. Hasan sana soruyor oğlum, mənə deyil. Mən də çaşdım qaldım. Qardaş eşmərci yiyəndə öyle deyil, mən belə xoşlayıram. Yox, yumurta vurulmur, yumurta bu.
Bunun onun da adı olacak şey. Her şey yumurta nereden çıktı oğlum? Pişmiş yumurtanı bir de görürsünüz ki blenderden çekende elave pişmiş yumurta da vurdular içine. Tavada kızardırmış. Ama yok o klasik merci supunda öyle ha, bir şey. Klasik mercimek supu değil. Yok. Yumurta da aldım biraz ona göre. Ya da ki bulyonu çok döküyor. Peki Hasret. Bəli. Sen de. Birinci görünüşü yaxşı hoşuma gəlir. Rəng yanı həqiqətən. Eləsə bak qırmızı mərci də olur, belə də olur. Amma mən bu rəngi... qırmızı mərci. Aha, bilirəm də, 200 cür olur. 2-3 cür olur rəngdə. Rəngi xoşuma gəldi. Biraz qatıdır. Çox qatıdır. Məndə qatıdır. Deyəm qazan dibidir bu, mənə düşüb. Yaxşıdır, amma... Gənə yeməklərimizi dəyişir. Yox, yemirəm. Sən payı nəyə yedim ki mən? Ne dediysen o da, o da, o da, o da. Nə idi bir yaxşı? Qaldı ki, yanıq dadı gəlir bundan. Bilmirəm, biraz tam çıxanım, belə biləcəksiniz. Yanıq dadı. İstəyirsiniz mi? Alıcı yanıq dadı gəlir. İstiyotun da, istiyotun... Hamıda iştahla yer səndən başqa. Yox, yiyən yesin. Yəni, mənim ağız dadıma uyğun olanı deyil. Yox, tam hasretdir. Məcbur, mən bunu yeməli deyiləm ki. Təbii ki, hər an öz ağız dadı var. Hasretçiyim, yox öyle bir şey. Ne bileyim, mənim ağız dadıma uyğun. Yox, səhər kalktım geldim dedin ya aniden. Belki ondandır. Peki Hasan, teşekkür ederim. Mən beğendim. Teşekkür ederim. Benim de zevkime göre. Siz de beğendiniz. Ben de normal dedim. Ben de beğendim. Çok peki, tatlı. Salata gelsin. Oo Hasan, biz bu programı bitiremeyiz. Valla ne kadar çok yorulmuyoruz. Haydi gelsin salata. Haa sen kanın karaldı. Yok. Həsrət sen kanını karaldı. Həsrət bile gelenler ile hiç neyi beğenmir. Yani mənə hiç interesini gelmir. Yani normaldır. Yani onun bu hareketlerini ben normal karşılayıram. Ama Sula xanım beğendi. Çünkü insan hakikaten ağzında bunu bilende ya, onda her şey çok güzel olur. Yaxşı, çok dərinə getmə. Salatı vur qoltuğuna gedək. Gedək. Geri mi verdin? Uzaqdıydı, ona göre yaxına çeydi. Yox, şeyi. Mənə neydi? Verdin mi? Vermişim. Stonsuna vermişim. Çıxdı, verdim, apardı da. Ona ait de burada bir yemek yok da yağın şey. Hakikaten o nereden çıktı? Bu süfrədə qalıb. Niye verdin, vermeseydin? Süfrədə qalıb. Süfrədə qalıb. Hay Allah'ım bir ya. Bir de üzül istəyirəm, mənim bağışlayayım bir de. Ne oldu? Yürü, bu atmağa bir qab da gətim ben. Allah'ım, ben de ne yapıyorum? Safet kanlı koyarım. Burada toyuq et yersiniz, siz sümü yatarsınız sonra. Ben 50 dəfə bayaqdan silirəm onunla var. Hay Allah'ım, ben de nereye? Sündə safet qalar var burada. Bəs bunu hara koyuq? Burada o nedir? Oraya niye koydun ki onu? Düşəndə atacağım. Ay Allah'ım. Atılan yeri atacağım, narahat olma. Tamam Hasret. Buyurun. Paytax salat. Bəli, paytax salat. Haydi servisini yap bakalım. Söyle bakalım. Teşekkür ederim mən söz verdiğiniz için. Siz de yakın ki, mədəslərdə görür, evde de düzelen bir şeydir. Yani görünüş o deyil, görünüş konkret o paytaxt salatı deyil. Sadece olarak kardeş o orada qatlarına çox, orada nəsə qatqılar var. Ondan çox mayonesi üstünlük verir. Qal ki, görünüşü kimi dadı da bərbat günündədir. Hoşun gəlmədi. Bayaqdan baxıram, heç dən burada anlayam. Ben onda nə yiyirsən? Baxmaq istəyirəm, görürüm bu sonda bu nə olacaq? Mən üstünə yeməmişəm. Siz mənim bura yeməyimi baxmışsınız. Ne peki Hasret, bir şey deyirsən, bərbatsın, niyə yiyirsən? Yani tutmaq istəyirəm, nəsə tuta bilmədim. Hasret, neyi eksik? Nə olmalıydı? Bunda nə var ki? Yox, nə olmalıydı? İşte səndən duymaq istəyirəm. Bunda hər şey olmalıdır. Paytaxt salatının nə qatılı olmalıdır. Bunda var, amma yox, bərbat günündədir. Heç birinin dadını tutmaq olmur, tatmaq olmur. Qaldı ki, qardaş, siz mən niyə... Sən gəlib bu yedikcə siz sayırsınız, neynirsiniz? Saymıyorum. Bayaqdan yersən, neynirsən? Ben ne varım? Kulağımla yiyeyim, ağzımla yemeyeyim. Yok, ben deyirsən dadı yoktu, bərbat. Bərbat olan yemeyi yemirlər. Ben iki dəfə baxdım, cəmi iki dəfə götürmüşəm. Sən iki dəfə yok, beş dəfə yiyirsən. Səhərdən götürüb yiyirsən. Belə də yemərəm heç. Peki. Bax. Hasret. Bir Müsalədən də söz alalım. Müsalə, sən tadına baxdın mı? Tadına baxdım. Mayonezi normaldır. Yani çox deyil. Belə olmalıdır. Ama bir şey soruşmak istedim Həsən, içine toyuq hülyası vurmuşsan, var içinde? Var. Var mı? Ha, mən biraz hiss etmedim de olabilir.
Biraz tuzu, duzlu da biraz. Ama dadı benim için... Sana hiç tavuk mu gelmedi? Güzel. Belli. Toyuk mu gelmedi sana? Hemen biraz onu... Toyuk mu? Bana çok geldi mesela. Sende var mı? Ben, he, ben tek az geldi. Ona göre hissedebilmedim. Kardeşi dediğine ama göre böyle her şey var ama hiç de yoktu bunun için. Ama böyle dediği gibi yani mayonez nece olmalı? Mayonezi böyle olmalı. Yani çok mayonez değil burada. Onu çok mayonez görmemişsiniz. Siz bu salat yiyen değilsiniz. Yok, ben salat yiyenim de özellikle tez hastalığı. Peki, hoşun geldi ya hemen azale. Belli. Hoşun geldi ya yok. Geldi. Qardaşa qatılmıram, manisi çox deyil. Sadəcə bu tərəvəzləri sulu qoyub, həm də isti deyəsən töküb manisi. Manis burada ona görə köpüklənir. Amma Hasan onu belirtdi, dedi ki, biraz daha gözləsəydi buzdolabında özünə gələcək, toparlanacaqdı. Tərəvəzi qurutmuyor. Bəli. Çünki tərəvəzi qurutmadın mı? Qurutdum, qurutdum tərəvəzi. Yuandan sonra? Təbii, təbii. Yox, onu ateş safitka qoyursan, bunları qurudursan ki, suyu çox olmasın salatın. Bir də ki, salatın doğrandıqlarının heç biri yəni sərqəsizdir hamısı. Sərqəsiz doğranır, xiyarıdır, köküdür. Didimə orada döşəti didimələr çox uzundur. Göylər də çox böyük-böyük doğranıb. Özdə deyəsən, kişniş də qatıb içində, amma bir dənə şüyüt vururlar buna, kişniş vururlar. Biraz bu var Hasan. Evet, tadı aslında elinin duzu var senin Hasan. Sərqəsizdir. Anladın mı? Sadece biraz daha ben sana katılan, biraz daha dolapta bekleseydin daha farklı olabilirdi. Ama ana yemeği çok merak ediren. Ana yemeğin ne? Ana yemeğim sobada. Sobada? Sobada toyukla kartoşka. Tamam, haydi gelsin. Güzel. Əsəbi değilsen? Hı? Hayır. Niye de olmalıyam ki? Ne bileyim, deyirəm, belki həsrət əsəbləşdirib. Amma üzündə hirs var. Yo, sizə elə gəlir. Yəni, mən onu boş verirəm, yəni onun sözlərini. Səncə, ana yeməyi necə pişirmisən? Bəyənəcəklər? Təbii ki, çünki onu mən eləmişəm. Hmm, bu qədər özgüvən? Bəli. Götür, getdik. Gedək. Ay ne iştirakçılar geldi buralara, şah pılavlar yaptı Hasan'cığım. Hiç öyle deme. Peki hadi servis yap bari. Tatlıydı sadece. Kaş indi mesela tərəvəzlərin bol olan çeşit vaxtında. Saç belə əlavə yenə də bir şeylər qatardı içinə. Nə məsələn? Badımcan da qata bilərdi içinə, qabaçka da qata bilərdi. Sonuç? Sonuç yaxşıdır, normal. Devam edəcəksin, biraz daha var, yemək istər misin? Yox. O qədər. Tamam. Peki, Hasret. Həqiqətən də Elvin düz söylədi. Bu kartop belə çox bilmək olmur, dadını da tutmaq olmur ümumiyyətcə. Həm də xaşıl kimidir. Kartof həqiqətən gözəldir, oğlum ana. Sadəcə pişirəm, pis pişirəm. Niyə? Bu belə, qardaşın da yadından çıxıbdır. Sobada pomidorun içi qalıb, qabıqları yığıb gətirib. Bura pomidor qalıb orada. Siz kartofu niyə o günə qoydunuz? Yox, neyinirəm, şey yiyəcəm, narahat olma. Bə pis pişirmişim, niyə yedin? Bə nə var yalnız? Nətər nə var? Dadına baxdım da. Baxmayayım dadına. Peki, genel olarak ben değerlendir bakalım. Umumiyyə, mənim də ətim yanıb, çolpa bağ yanıb. Ya bak, Hasan, aslında sende bir hata, ne hatası bilirsen. Bak, bütün toyuklar çok güzel pişmişti. Bir tane kuru görmüştüm ben orada. Hasret de onu istedi, sen de ısrarla onu verdin. Bak, gerçekten hamsının içinde bir tane vardı. O dedi ki ben Hasret, ondan isteyeyim. Hasret sen onu bilerek istedin. Bilerek istedim. Bak. Bak hakikaten bak gelen de. Burada gözen nimetten niye yemiyorsun? Hayır sende de hata ama. Sen de gittin en kurusunu verdin. Eziyet çekip ama eziyetini artık nezere alacağım ama bile ağızladığıma uygun değil. Peki Müsali, genel olarak sen değerlendir. Beğendin, hoşun geldi ya yok. Beğendim, hoşum geldi ama kartuşka yumuşaklığı. Ama he. Baba, yok, ama kartuşka yumuşaklığı çoktu, düzdü. Ama herkes de var. Ha. O normal bir şey. Ha. Tabii ki. Normal ama bir şeydi. Yani bir bey olarak onu çıkardım ortaya. Güzel. Yani burada ben bayan ya da kişi olarak ayırmıyorum. Bir tek biraz daha bu yemeği keşke
biraz daha sulu olaydı, çok kurudu. Anladın mı? Suyunu çok çektirmişsin. Tabii ki hataların var ama elinin duzu olan birisin sen. Bil yani. Biraz daha gayret etsen aslında elinden yemek lezzetli çıkıyor senin. Bunu bil. Bilmeni isterim ama tatlını çok merak ederim. Gelsin mi en sevdiğim masa benim? Hasret. Gelsin. Senin gününü de hasretle çekirem, onu bil. Senin gününü hasretle çekirem. Yaxşı olar. Peki inşallah. Gelsin tatlımız. Revani mi? Bəli. Revani nedir oğlum? Bəli diyorsun. Revani ne? Revani güzel bir şirniyat demektir. Revani içi daha böyle anladın mı? Islak olan bir islak tatlı. Revaniyi okşamış. Bu ıslak değil. Kek. Hadi bakalım ver. Alalım. Alalım mı? Ben duydum ki Mercan'dan sen temsil söylüyormuşsun. Düz dedim. Temsil söylemek mi? Evet. Bilmedim ben... temsil ne. Bir temsil söyler misin tatlımıza başlamadan? Olar mı? Olar. Bir göl içre üzürdü bir, bağışlayın, yeke qaz. Özüyle fəxr edib, uzatdı boğaz. Dedi, mən əcib əcür bir quşam. Üç, hünər var. Mən də xeyli xoşam. Uçaram göydə, həm suydə izərəm, quru yerdə boyun çəkib gəzərəm mən. Bəs mənəm quşların şahənşahı. Durna, oldu bu nəqnagahı. Dedi, axmaqlığında yoxdu şək, qamətindir diraz, əqli gödək. Göydə tərlandik uçmağın var mı? Ya maral kimi qaçmağın var mı? Bir balıq tək üzər misən sudə? Nədir bu göftüyü güyhudə? Qaz utandı o gördə durnadan. Vaqif ol ey oğul bu mənadan. Yəni bir elmə daim ol talib. Zifən ol zifunundur qalib. Kişi bir sənəti bilər xalis. Çoxuna meyl eləyən Suna xanım. Kalar nagis. Çok güzeldi Hasan. Çok tebrik ederim. Dönelim yine masamıza. Değerlendir Rüsale. İçi demem ki içi çok niç kalktı. İçi yakışı düşmüyor. Öyle de. Peki, Hasret. Ben hoşuma geldi. Farkındayım. Şükür. Yani... Sen yiyen de. Düzdür. Aktarsan nöksanlar orada var. Ama bilsen necə, ben çok quru sevmirəm. Belə yani hoşuma geldi. Yok, bir bey için valla, həqiqətən də yaxşıdır. Səri geldi. Gördüm ki, səri geldi. Biraz bu da evi yoktu, yaxşıdır. Peki, göreceğiz bakalım Hasret. Hoşuma geldi. Yaxşı. Birazdan geldi. Balları vereceğiz çünkü Elvin. Şirniyatın pişmesi, yani o kadar da yaxşı pişmeyeb. Şirniyi məsələn yaxşıdır, içi sadece pişmeyeb. Yani o da yine zövqü uyğunu, elə çox adam var ki evde onu çox şirində pişirmir, az şirin pişirir. Biraz məsələn şirinliyi az idi ama yaxşıdır. Tadı güzel, bak Hasan. Tadı güzel ama bunun içi pişmeyeb. Peki, balları hazır mısın? Ha? Hazırım. Hazır mıyız arkadaşlar? Hazırız. Haydi, verelim mi ballarımızı? Gelsin ballar. Nasıl bekliyorsun? İyi ballar gözlüyorsun ya yok? Daha doğrusu adaletli ballar gözlüyorsan. Adaletli ballar olsa daha da yaxşı olar. Gözlüyor musun? Ya da olmasın. Bir iki nəfəri gözləmirəm, bir nəfərdir. Başlamam. Zaten kaç nəfəriz burada Hasan? Bu iki nəfərdən gözləyirəm, bir də sizdən gözləyirəm, ədalətli. Amma bu adamdan gözləmirəm. Yəni açıq yəni özünüzə deyirəm. Gerçekten. Mən nə var onu. Peki o zaman en son Hasreti bırakıram ben. Elvin'den başlamak istəyirəm. Haydi Elvin, sen göstər balını. Elvin. 10 bal. Elvin 10 bal çok iddialı bir bal yani. Peki, Elvin bir açıkla sonra. Belə deyim də, mən dedim ki, yeməklərin dadının hamısı yaxşıdır. Sadəcə qayda və üslub var ki, onlar düzgün deyil. Salatda da vurğuladım eyni şəkildə.
Onu mərci şorbasında da vurguladım. Bir də ki, mənim fikrim var idi ki, daha doğrusu 7 verəm, sadəcə 3'ü o təmsil dedi deyə orada ürəyim daha yumuşaldı, o 3'ü də ona verdim. Bura təmsil yarışması da deyil ki, nə yemsəm, onu da pisləməyərdin yeməklərini. Yox, tam mən pis... Hamısında da irad tutdum, sonra da 100% balı verirsən. Bugün sizdən nəsə qruplaşma? Xeyir, yox xeyir. Mən deyirəm, var, qruplaşma yoxdur. Mən yediyim yeməyin dadını bilirəm, ona aid qiymət verirəm. Xeyir ola, yüksək, ondan aynı yoxdur da yuxarıda onda. Yox, ən yüksək xal verirsiniz. O özü bilər. Qruplaşma deyə bir şey olamaz, hasret buradan həm... Düzgün deyil. Həmişə söylürəm ki, bu ballara ben dokuna bilərəm. Başa düşdün mü? Eğer burada gruplaşma, yanlış bal sistemini hissettiğim anda ben o balı saymaya bilirim. Elvin, peki yüreğinden geçti diyorsun. Sabah senin gününde de göreceğiz. Yani bu hasretin dediği gibi yemeklerini yiyen de Hasan da Elvin bana 10 verdi. Bakalım durum nasıl olacak? Bunu zaten 5. gün danışacağız. Tamam mı? Peki Vüsale, senden de görelim balları. 6 bal. Hasan, Hüsali neye göre 6? Çünkü şirniyatı dediğim gibi hoşuma gelmedi. Hı-hı. Çünkü içi çiğ balmıştı. Daha doğrusu neye bal verdin? Sobada toyu hoşuma geldi. Ona göre 6 bal verdim, yani hoşlandım. Bel. Ne diyorsun Hasan? 6. Diyecek sözüm yok. 5. günde. 5. gün söylersin. 5. gün finalde. Peki ve en merak ettiğimiz hasret. Mən haqlı, həqiqətən də xal vermişəm buna. 6 bal verdin. Aslında, tamam, kapata bilərsin. Hasan, sən dedin ki, Elvin'le Vüsale'den aslında çok yüksek göz bal bekliyorum, hasretten gözlemirəm. Ama hasretle Vüsale aynı balı verdi. Hangisi adaletli, hangisi değil? Sen neye göre hasret 6 verdin? Mən onun şirniyyatını xoşladım, ona göre verdim. Bir de bayaqlarım bir eyləncə elədi, ona göre verdim. Ama sen demin dedin ki, Elvin'e burası yemek yarışması. Yox, şirniyyatına vermişim bu kıymet balı. Ha, diyorsun ki, 3 balda vermedim yani. Şirniyyata. Temsile göre. Şirniyyata vermişim. Bir de təmsildi, nədir ona vermişim. Peki Hasan. Bir şey söylemek istersen, iyi ki de bu temsili yaptırdım. Temsile göre bal aldım buradan. Ne diyorsun Hasan? Evvela teşekkür ederim. Güzel reylerinize göre minnettarım. Özlerim, minnettarlığım ve teşekkürümü bildirim. Bu bir yarışmadır. Yine de hatırlamak yani, ballardan razısın. Razısam, razıyam. Yani belli. Peki, hakikaten çok teşekkür ediyorum katıldığın için. Özellikle temsili için çok hoşum geldi. Çok çok teşekkür ediyorum. İyi ki size katıldın. Size de teşekkür ederim. Çok sağ olun. Canım iştirakçılarım. Yeni haftanın yeni iştirakçılarım, çok teşekkür ederim bugün için size. Sabahleyin Vüsale, hazırsan? Hazırım. Peki, Sabahleyin Vüsale'nin günü, canım tamaşacılarım, 12.00 Hazar TV. Suna ile yemeğe değer, sakın kaçırmayın. Her zaman olduğu gibi çok sevirem size. Bye bye.